Semtdəki mövqelerimize baş çektiler. Bir ay önce bu igid cengaver döyüşçülerimizin hüneri sayesinde düşman xeyli geri çekilmeye məcbur olub. İndi de bu əsgərlerimiz düşmənin ateş nöqtelerini sərras ateşle sustura bilirlər. Burada da Ali Başkomandan Heydər Əliyev əsgərlerimizin döyüş hazırlığı ile maraqlandı. Torpaqlarımızın ermənilərdən təmizlənməsi uğrunda canından belə keçməyə hazır olan bu cengaverlərlə fəxr etdiyini bildirdi. В случае наступления противника они отражают его наступление, имея укрытие при этом. А если на ровной местности, конечно, противник будет. Солдат, а? Ничего, что у вас? Солдат, да? Солдат? Ya ne kadar tersim var, ne kadar? Hansı mehtap kurtardın sen? Orta mehtap. Orta mehtap. Var da kurtardın. Kurabat da kurtarmıştın. Atanını harada? Burada mı var mı? Gidiver sabah kendin zavallı. Sağ olasın tezliğin. Tezliğin 92. yıldan böyle de girmeliler geldi. Şimdi bunu ki böyle tutursan, sen buradan atırsan yere, gözlüyorsan atmak mümkün değil. Gözlüyorum. Hiç atma olup da atasın. Evet. Bir şey vurmuşsan burada yoksa? Çok. He? Çok şeyle vurmuş. Ne vurmuşsun? Ermeni. Ermeni? Evet. Görmüşsün burada onun Ermeni yoksa yok? Evet vurmuş. He? Neçe Ermeni? Neçe vurmuşsun? Çok. Neçesin mesela? Temmel. Temmelsin. Sen gene defterin olsun oraya yazasan neçesini öldürmüşsün o sen. Harbi faaliyetindi. Demek vurmağa serras vurursa ha? Evet. Hı? Yaxşı. Yaxşı vurursa. Sen neyle atırsan? Atamam. Sen haradansan? Bakıdan. Bakıdansan? Neçə vaxtı burada buluyorsun? Elə buradasan bu hissedin sen? Sen neçə yaşın var? 24. Atananın Bakıdadır. Orada yaşayınlar. Sen de silahı saldırsan, askersen. Görürsün. Bir de kulluk edilir. Başmur, kararını eləmir. Çok da belələri çıkıyor. Belələri, ekseriyyatdır, çok yok. Ekseriyyatı belədir. Ama o kaçanlar ki var, onlar elbette ki bizim bu gençlerimizin adını dəkəliyirlər. Burada neçə mesafeye atanda vurabilirsiniz? Ne kadar mı? Neçe metre? 3 kilometre. 3 kilometre. 3 kilometre ise uçur değmir. 2 kilometre de serbest vuruş. 2 kilometre. Ne bu var ya? 1 yarım. 2 kilometre. 2 kilometre. 2 kilometre. 1,5 kilometre. Бойная сила есть у него. Бойная сила есть. Для этого. У него бойная сила, дальность полета до 3 километров. В убойной силе где-то 2 километра, прицельная дальность может быть. Ну, тяжело попасть. Тяжело попасть. Ну, вот, например, чем хорош, что у него рядом есть и помощник, и автоматчик есть. Они в паре работают. А когда в ближнем бою, вот поражается справа пулеметчик, автоматчик. Это очень хорошая штука. Надежный, хороший. Я уж, ты меня кильды гулу элиешься. Да. Özde deyirsən ki, çok düşman öldürmüşsün. Ama sahini bilmirsin. Sen yerinde olsaydım onların adlarını da yazardım. Kendiniz de bu yakınlarda alacaksın, öyle değil mi? Sağ olasın inşallah. Allah'ın kömeği. Allah korusun. Ya şu ben senden bir yadigar vermek istiyorum sana. Hediye. Sağ ol. Ki daha da yakşı burası. Sağ ol. Ve kurapat kenarını tez götürek. Sağ ol. İnşallah. Yakşı sağ olun. Döyüşe hazır olan əsgərlərlə söhbətdən qabaq Azərbaycan Prezidenti burada tək oğlu ilə xidmətdə olan Aidə Kazımovanı dinlədi. Çoxdan qulluq edirsən? Bəli, xeyirli vaxtı. Mən qulluq edirəm hərbidə. Oğlum da bir dənə oğlan da özümdən barabar çiyin-çiyinə ikimiz də vuruşuq burada. Oğlun nə? Burada əsgərdir yoxsa? Əsgərdir, bəli. Əsgərdir. Bəli. Elə bir oğlum var. Bircə dənə oğlum var, iki qızım var, bəli. Qızların adı? İki dənə nəvəm var. Qızların adı? Qızlarım da Gəncədən özüm Gəncə qızıyam. Gəncəlisən. Bəli.
Çok güzel. Beni çok sevindirdin sen. Çok sağ olun. Arzum budur ki Allah Teala size o kadar ömür versin ki bazı o murdar ünsürler ne bileyim yeri kazlana kadar size ömür versin ki onları tamam silinsin bu hayattan. O murdar ünsürler. Allah bir ermenini de özü öz eteğinden odalsın, yansın. Ancak bunu arzuluyorum ben hayatta. Ermeni öz özüne odalmayacak. Ermenini gerek biz. O hiç ama bazı ünsürler bize... Ama o ünsürler ki var, o ünsürlerle bir... Ben narahat edeyim değil ki bütün cemiyetimizi... Cemiyetimizi narahat ediyor. Zibirleyen cemiyetimizi... Ben de deyirəm de hem o... Cemiyetimizi şişlendiren... Nurcayla onların da kanında Azerbaycanlı kanı var da bunların öz kanlarından ne bileyim... Onların anası yoxdur mu? Kesin ki kanında Azerbaycanlı kanı axırsa, o özünü bu torpaqda yaşamağa haqq kazanmalıdır ki, evet. Bu torpaqda yaşamalıdır. Tamamıyla düzdür. Ama bazı ünsürler de imkan vermir de. Mən fəxr edirəm uşaqlarımızla. Məsələn, öz komandirimlə, öz naçalnik ştabımla o qədər böyük hörmətimiz var. Mənim şəxsən Osmanov Nizama, məsələn, Rəhimov, Muhammed müəllimə çox hörmətim var. Sonra Heydər Əliyev M batalyonun əsgərləri və zabitləri qarşısında çıxış etdi. Bizden Karagat Dikkat merkeze Господин главный командующий Первый батальон По вашим приказаниям построен Azerbaycan askerine salam. Salam, salam, salam. Azad. Azad. Aziz askerler, zabitler. Siz burada Azerbaycan Respublikası'nın torpaqlarının müdafiəsinde ön cərgədəsiniz. Ön mövqeylərdə Azərbaycanın torpaqlarının müdafiəsində, keşiyində durmuşsunuz. Siz şərəfli xidmətlə məşğulsunuz. Azərbaycan Respublikasının indiki devrində orduda xidmət etməkdən vətəni müdafiəsinə vətənin qorunmasına durmaqdan da şərəfli peşə, şərəfli sənət yoxdur. Siz bu şərəfli peşənin sənətin sahibisiniz. Bu yolu tutmuşsunuz. Bu yol çox hörmətli yoldur, möhtəbər yoldur və bütün Azərbaycan xalqı bu yolu tutan öz evlatlarına daimi minnətdar olacaqdır. Mən sizi bir daha ürəkdən salamlayıram. Sizin bu hərbi xidmətdə olduğunuza görə Azərbaycan torpaqlarının keşiyində bu ön cərgədə durduğunuza görə burada Azərbaycan torpaqlarının etibarlı müdafiəsini təmin etdiyinizə görə ürəkdən təbrik edirəm. Azərbaycan Respublikasının indiki vəziyyəti sizə məlumdur. Azərbaycan Ermənistan tərəfindən hərbi təcavüzə məruz qalıbdır və bu təcavüz Azərbaycanın başına böyük bəlalar gətirib torpaqlarımızın böyük bir qismi erməni silahlı qüvvələri tərəfindən işğal olunubdur. İşğal olmuş torpaqlardan 1 milyondan artıq vətəndaşımız qaçqın düşübdür. Elə burada, bax, biz bu durduğumuz torpaqda Ağcabədi rayonunda 60 minə qədər qaçqın var. Bu bölgədə başqa rayonlarda da belədir. Burada biz durmuşuq sizlə erməni silahlı qüvvələri ilə qarşı-qarşıya. Mənə komandirlərin verdiyi məlumatlardan görünür ki, təxminən 3 kilometr aramızda məsafə var. Qarşımızda Murğanlı kəndidir, Kuropatkina kəndidir, başqa kəndlərdir. Bu kəndlər böyük kəndlərdir. Əsrlər boyu Azərbaycanlılar yaşamış kəndlərdir. İndi o kəndlər də, o ərazi də
Ve bir bu kentler bu arazi yok. Dediğim gibi Azerbaycan Respublikası'nın arazisinin büyük bir kısmı Ermeni işgalçılarının elindedirler. Kentleri dağıdırlar, yandırırlar. Kaçmış vatandaşlarımızın, soydaşlarımızın emlakını, kalmış emlakını gayret edirlər. Bunlar hamısı Azerbaycan halkının başına gelmiş belalardır. Ancak bu belaları demeyle öz kinimizi, öz kederimizi qeyd etmeyle biz kifayetlenebilmeliyiz. Bizim sizinle birlikte bütün Azerbaycan halkının borcu ondan ibarettir ki belə bir ağır vəziyyətdə dönüş yaradaq və həm Azərbaycanın torpaqları bundan sonra etibarlı müdafiə olunsun, həm də ki qüvvəmizi toplayıb işğal olmuş torpaqları geri alaq. Bu sözləri deyəndə mən dərhal onu da qeyd etmək istəyirəm ki, biz müharibə aparmaq istəmirik. Bunu mən her görüşte deyirəm, her bir Azerbaycan vatandaşı, o cümleden Azerbaycan əskeri de bilmelidir. Biz müharibə aparmaq istəmirik ve müharibəni biz başlamamışıq. Bugün de, bakmayarak ki, Ermeni silahlı kuvvetleri, Ermenistan Azerbaycan'a büyük zararlar veribdir. Yine de biz müharibədən sülh yoluyla çıkmağın tərəfdarıyıq. Danışıqlar aparırıq. Ve danışıqlarımızı da devam ettireceğiz. Ancak aynı zamanda bu danışıqların müvaffaqiyyətli olması için, neticeli olması için gerek bizim hərbi gücümüz olsun. Hərbi gücümüz hem torpaqlarımızın müdafiəsini bundan sonra tam etibarlı təmin etmək için, hem de ki düşmana sübut etmək için ki, eğer onlar sülh yoluyla bizim torpaqlardan çekilip getmeseler, Azerbaycan ordusu, Azerbaycan halkı öz torpaqlarını öz gücüyle azad etmeye kadirdir. Ona göre de sizin burada hərbi xidmətiniz çok büyük əhmiyyət kəsb edir. Ben bunu yüksek kıymetlendiririm. Komandirlerin verdiği məlumatlar beni müəyyən qədər rahatlandırır. Çünkü komandirler deyirlər ki, burada ordu hisseleri möhkəm durubdur. Düşmanın her bir hücumunun karşısı alınacaktır. Ve düşmana lazımı zərbələr vurmağa bizim hərbi hisselerin imkanı var. Bu şübhəsiz ki, bizdə büyük memnuniyet hissi doğurur. Ancak bundan da kifayetlenmək olmaz. Biz gerek indi hərbi hisselerin təşkil olunmasını, qurulmasını, hərbi hisselerin yerleştirilmesini, zabitlerimizin, əskerlerimizin hərbi peşeni daha da yaxşı benimsemesini təşkil ederek gelecek günler için yaxşı əsas yaradaq. Gelecek günler de bizim ve sizin için, hamımız için birdir. Yenə də deyirəm, işgal olunmuş torpaqlar azad olunmalıdır. Azerbaycan halkı öz ordusuna büyük hürmet ve ehtiramla yanaşır. Ve ben de prezident olarak, Ali Baş Komandan olarak daimi orduya halk tarafından, her bir vatandaş tarafından hürmet beslemek, orduya kaygı göstermek taleplerini ileriye sürürüm. Bundan sonra da bunu edeceğiz. Ancak siz orduda xidmət edən əskərlər və zabitlər Azərbaycan xalqının bu qayğısına, bu diqqətinə, bu hörmətinə layiqli olmalısınız. Bu da o deməkdir ki, gərək sədaqətlə xidmət edəsiniz, gərək tezliklə bütün hərbi peşənin bütün sahələrini bənimsəyəsiniz. Elə bir döyüşçü olasınız ki, hər bir döyüşdə qalib gələ biləsiniz. Həm cəsarətinizlə, iradənizlə, həm də hərbi biliyinizlə, təcrübənizlə. Bunlar üçün isə bir tərəfdən hərbi xidmətdə sizə tapşırılan yerlərin müdafiə olunmasına durmalısınız.
İkinci tərəfdən vaxtı itirməyib, təlim işləri aparmalısınız, hazırlıq işləri aparmalısınız, silahı öyrənməlisiniz, hərbi peşənin bütün yollarını özün üçün aşkar etməlisiniz ki, döyüşlərdə həmişə qalib gələsiniz. Mən şübhə etmirəm ki, sizin hər birinizdə döyüşdə qalib gəlmək arzusu var. Əgər belə olmasaydı, siz burada olmazdınız. Bir halda ki, siz buradasınız, hərbi hissədəsiniz və düşmanla %100 ön mövqeylərdə durmuşsunuz, siz gələk elə dərsiniz ki, bu fəaliyyətinizi müvəffəqiyyətlə başa çatdırasınız. Mən əminəm ki, belə də olacaqdır. Sizin hamınıza can sağlığı arz edirəm, xoşbaxtlıq arz edirəm. İndi siz bura bizə yaxınlaşın.